Suriya ordusu və Rusiya hərbi güclərinin birgə əməliyyatı nəticəsində Türkmən dağı adlanan ərazi Türkmən müxaliflərinin əlindən alınıb. Nəticədə minlərlə Türkmən əhali Türkiyə sərhədinə doğru irəliləməyə başlayıb. Suriyanın Bayır Bucaq Türkmən dağı adlanan ərazisində 25 minə yaxın Türkmən Suriya vətəndaşı yaşayır. Hadisələr zamanı ölənlərin və xeyri yaralılarının olduğu bildirilir. Əsədin ordusu ələ keçirdikləri Türkmən kəndlərini yandırırlar.